Bilikli ol. Qoy haqq sənin biliyindən faydalansın, xeyir görsün. Biliksiz olsan, özgəsin biliyinə mühtac olarsan. Bilmirsin, Qarabağı. 19-cu əsrin ortalarında Azərbaycanın hər yerində kapitalizm münasibətləri cücərən və yeni təfəkkür yaranan bir zamanda orta əsrlərə məxsus elmi biliklər sisteminə sahib ensiklopediyaçı alim Mir Möhsin Nəvvab Şuşa şəhərində yaşayıb yaratmışdır. Görkəmli musiqiçi, şair, rəssam, xəttat, münəccim, kimyaçı və riyaziyyatçı olan Mir Möhsünü əsərlərinin məzmunu, səviyyəsi və həcmi itibarilə həqiqətən də orta əsrlərin sonuncu ensiklopedist alimləri dəstəsindən hesab etmək mümkündür. Hərçənd ki, o Şuşanın ictimai həyatında həmişə qabaqcıl, o dövr üçün mütərəqqi mövqelərdə durmuşdur. Mir Möhsin Nəvvab 1833-cü ildə Şuşada Hacı Seyid Əhmədin ailəsinə doğulmuş və bütün ömrü boyu doğma şəhərindən kənara çıxmamışdır. İlk təhsilini ruhani məktəbində alan Nəvvab Ərəb, Fars, Türk dillərini mükəmməl mənimsəmiş, sonra isə Abbas Sarıcalı mədrəsəsində astronomiya, kimya, riyaziyyat və digər elmlərin əsaslarına yiyələnmişdir. Uzun ömrü boyunca Nəvvab Şuşanın mədəni və ictimai həyatında fəal iştirak etmişdir. Şeirlər yazmış, özünün açdığı mətbədə kitablar nəşr etmiş, məktəblərdə dərs demiş, elm və incəsənətin müxtəlif sahələrinə həsr olunmuş 20-dən artıq kitab yazmış. Məclis-i Fəramşan adlı ədəbi, Məclis-i Xanəndə adlı musiqi məclisləri qurmuşdur. Mir Möhsünün əsərləri içərisində təzkiri Nəvvab toplusu daha artıq maraq doğurur. Burada 19-cu orta əsrlərdə Qarabağdan çıxmış 100-dən artıq şairin həyatı və yaradıcılığı haqqında məlumatlar toplamışdır. Təzkirə 1913-cü ildə Bakıda kitab şəklində nəşr olunmuşdur. Onun nəsihətnamə əsərində cavanlara verdiyi nəsihətlərin sayı 500-dən artıq idi. Tanınmış pedaqoq və alimin etik görüşləri müəyyən mənada onun Kifayətül Ətval, Nurül Ənvar və Pətnamə kimi kitablarında da öz əksini tapmışdır. Qarabağ və bütün Azərbaycan incəsənətinə ən böyük töhfəsini isə Nəvvab heç şübhəsiz öz bədii yaradıcılığı ilə vermişdir. Bir çox akvarel rəsimləri, kitab miniatürləri və bir neçə bina və məscidə vurduğu naxışlar bizə yadigar qalmışdır. Mir Möhsin Nəvvabın məşhur musiqi traktatı Füzuhil Ərqam ilk dəfə 1913-cü ildə Bakıda nəşr olunmuşdur. Həmin risaləsinə Mir Möhsin ayrı-ayrı muğamların, bəzi dəstgahların mənşəyi və onların adlarının kökü haqqında məsələləri araşdırır, muğamların şiir mətnləri ilə əlaqəliliyi, ifaçı ilə dinləyicinin qarşılıqlı münasibətləri, akustika baxımından onların optimal yerləşməsi problemlərinə toxunur. Nəvvab ilk dəfə olaraq dəstgah terminlərindən istifadə edir, o vaxt Qarabağda məlum olan 6 dəstgahın adını çəkir. Raz, Mahur, Şahnaz, Rahavi, yaxud Rahab, Çahargah və Nəvvab. Nəvvabın sözlərinə əsasən ifa olunan dəstgahın tərkibi bir çox hallarda ifaçının zövqündən və qabiliyyətindən asılı olur. Alim həmin əsərində Qarabağ musiqiçiləri tərəfindən ifa olunan 82 mahnı və muğamın adını çəkir. Mir Möhsin bir neçə muğamın mənşəyini və onların adının etimologiyasını araşdırır. Belə ki, Azərbaycan Nişapur, Zabili, Bağdadı, Şirvani, Qacari, Şahxatayı və başqa muğamların adları onların yaranmasında rol oynayan şəxslərlə və yer adları ilə əlaqələndirir. Rəs muğamını Bahar Mehi, Rəhavinin yağış damlaları, Çahargahı ildırım çaxışı, Düyüqahı fontan vuran blaklarla, Humayni quşların uçuşu, Nəvvanı bədbəxt sevgilərin ahnaləsi, Mahrusların şırıltısı, Şahnazı bülbülərin cəhcəhi, Üşaqı quşların havada süzməsi, Üzzalı meteoritlərin hərəkəti ilə əlaqələndirir. Nəvvab 1918-ci ildə Şuşa şəhərində dünyasını dəyişəndə artıq Azərbaycanda və onun hüdudlarından qıraqlarda da yaxşı tanınırdı.